etmə düşün dərin, inan buna hər dərdin var əlacı. Həyat varsa, hər duyğulu baxışda, yağan nurlu yağışda bir məna var. Həyat varsa, al əlvan üfüqlərdə, döyərən ümidlərdə sabahlar var. Həyat varsa, sabahın xeyir ay ana. Sabahın necəsən? Xeyir oğlum. Yaxşısan? Hə? Yaxşıyam balam, yaxşıyam. Hə, bax gör necədir. Yaraşır mənə. Təzə almışam. Çox, çox qəşəng. Mənim balama hər şey yaraşır. Maşallah. Şöbə müdürü olmaq asan iş deyil ay ana. Gərək geyilib keçinəsən. Bilirəm, bilirəm. Bir dəqiqə, qapı döyülür. Sabahın xeyir Yaşar qardaş. Sabahın xeyir Sevil. Keç, keç. Sabahın xeyir Nəzakət xala. Sevil də gəlib çıxdı. Yaxşı, mən çıxıram. Yaxşı yol bala, yaxşı yol. Sevil, anama yaxşı bax günən. Dərmanları anama vaxtı-vaxtında vermək yadından çıxmasın. Anam nə istəsə verginən. Lazım olsa, mənə zəng eləyərsən, yaxşı? Yaşar qardaş, 2 ildir anana mən baxıram. Hər dəfə yadıma salmaq lazım deyil. Əşi, indi yadına salıram da. İş olanda birdən olur. Yaxşı. Bax, yadından çıxsa, anam narahat olar. Baş üstə. Anam mənə canımdan əzizdir. O mənim hər şeyimdir. Yaxşı, sağ olun. Yaxşı. Mən sağ olun. Bugün necəsən? Mən yaxşıyam, bala. Sən necəsən? Yaxşıyam. Yaxşı ol, qızım. Gözlərim yaşardı yenə. Ay qız medal taxacaqlar, yoxsa mükafat verəcəklər. Birdən xəbərimiz olmaz ha. Ölkənin bütün işləri elə bil bunun çiyninə yüklənib. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Nübar, dünən sənə verdiyim sənədlər nə oldu? Baxmışam Yaşar müəllim, bəzi sənədlər çatışmır. Onu sənə verdim ki, çatışmayanları tapıb deyəsən mənə. Tapşırarıq. Çatışmayanlar da düzəldər. Mən o işi sənə verdim ki, düzüb qoşasan. Mən belə işi görə bilmərəm. Buranın müdürü mənəmsə, eləyəcəksən. Əmrimə tabi olmaq istəmirsən? Bağışlayın, Yaşar müəllim. Yarımçıq qalmış işi mən imzalaya bilmərəm. Buyurun, özünüz imzalayın. Əkrəm, bura gəl. Götür bunu, aha. Təcil edir. Oldu müəllim. Nəzakət bibi, Yaşara denən televizoru dəyişdirsin də. İndi təzə çıxan televizorlar var, xarici kanalları antenasız göstərir. Özü də elə qəşəyə göstərir ki, güzgü kimi. Birdən baha olar, neçə olar görəsən? Elə də baha deyil, bir də olsun da. Yaşar qardaş indi yaxşı qazanır, maşallah. Düz deyirsən, bala, indi onu müdür qoyublar.
Maşallah, maaşı yaxşıdır, şükür Allaha. Düzdür, şükür Allaha. Yaşayış yerindən arayış lazımdır. Ged hamısını bir yerdə gətir. Ay qardaş, bu neçənci dəfədir gəlib gedirəm? Hər dəfə bir sənəd əlavə edirsiniz. Hamısı bir dəfəli deyin də. Nə olub, Əkrəm? Ay müdür, bir həftədir gedib gəlirəm. Hər dəfə bir əskiyi tapırsınız. Əşi özündən nəsə uydurur bəy, hə? Sənəd çatışmırsa o neynəsin? Tamamla gətir, o da imzalasın. Boş yerə vaxtımızı alma. Bayırda gözləyənlər çoxdur. Bir dəqiqə, gətirin sənədlərinizə, mən də baxım. Buyurun. Hazırdır. Verin, müdür qol çəksin. Sağ olun, çox sağ olun. Buyurun. Bura bax, Nübar. Neynirsən? Sən bundan nə demək istəyirsən? Düz deyir də cəmaat. Bir həftədir gəlib gedir bu yazıq. Niyə dağa daşa salırsınız adamı? Ay qız, sənin nə borcuna? Sənin sahəndə bəyan. Əkrəmin sahəsidir, qoy özü də cavab versin. Ayıb deyil sən onu cəmaatın içində bu cür alçaldırsan? Bəs qovluğun içində təsadüfən yaddan çıxıb qalmış pulu götürmək ayıb deyil. Onu alçaltmaqsa ayıbdır. Biraz əvvəl niyə tamamlanmamış işi imzalamağı məndən tələb eləyirdi sən? Bura bax, bura bax. Demək istəyirsən ki, mən rüşvət xoram? Məllim, nə deyir bu? Mən heç nə demək istəmirəm. Siz öz vicdanınızdan soruşun. Görün, o nə deyir. Yaxşı, Nübar xanım. Axşam işdən sonra sizlə danışmaq istəyirəm. Yaxşı. Salam əleyküm. Əleyküm əsəlam. Salam. Bir dənə bu sənədlərə baxardız da. Nübar xanım, niyə belə eləyirsiniz? Niyə keyfimizi pozursunuz? Burada hər öz işini görür də. Mən də öz işimi görürəm də, Yaşar müəllim. Görürəm. Həqiqətən yaxşı işçisiniz. Amma hər şeyin öz qayda qanunu var. Bugün hamının gözü qabağında bizə rüşvət xor dediniz. Belə olmaz axı. Nə belə olmaz, Yaşar müəllim? Nübar xanım, bəsdir də Cəbiş müəllim kimi danışdınız. Dünyanın işləri min ildir ki, belə gedir. Bizim işi düzələn adamlarımızdan cüzi hədiyələr almağımızın nəyi pis axı? Əslinə qalanda bu bizə qarşı olan hörmətdir. Bizə qarşı olan isti münasibətdir. Dövlətin pulunu yemirik ki, alan razı, verən razı. Yaşar müəllim, vətəndaşın hansı işinin düz gedib getməyəcəyi bizim borcumuz deyil. Bizim öz işimiz, öz vəzifəmiz var. Öhdəmizə düşəni eləməliyik. Buna görə də maaş alırıq. Alın təri ilə halal pulumuzu qazanırıq. Yaxşı görək də, Nübar xanım. Dövlətdən aldığın maaşla sürünə bilərsən. Biraz realist olmaq lazımdır. Başını qınından çıxar, bir bayra bax. Özündə oğul anasısan. Tək böyüdürsən isən onu. Bəs sən onun gələcəyini fikirləşmirsən? Bugün sabah onun inüstü var, evlənməyi var, işi gücü var. Bunların hamısı puldur ye. Bilirəm. Mən bəyəm istəmirəm uşağın bolluq içində yaşasın. Ay, sağ ol. Görürsən? Bəs onda niyə istifadə eləmirsən, hə? Eləyə bilmərəm, Yaşar müəllim. Mən rüşvət ala bilmərəm. Ola bilsin, mən yaxşı dolanmıram. Amma mənəvi rahatam. Vicdanım rahatdır. Haram pulsa, mütləq insandan hər necə olur olsun bir yol tapıb çıxacaq. Yaxşı. Başa düşdüm. Görürəm ki, siz dəyişən deyilsiniz. Özünüz bilərsiniz. Sağ olun. Sağ olun. Bu nə deməkdir? Necə yəni rüşvət alır? Şübhələnirəm ondan. Yaşar, şübhə bəs deyil, sübut lazımdır.
Rüşvət aldığı yerdə tut, gətir yanıma. Siz deyən kimi alınmır axı. O bu işdə ustalaşıb. Onu tutmaq çox çətindir. Necə ustalaşıb? Məsələn, tutalım ki, işi uzadır. Başa düşənlər də kağızın arasına pulu qoyurlar. Bununla da işləri düzəlir. Ay, sağ ol. Bax, o vaxtı tut onu. Pulu götürdüyü yerdə. Həm əlində sübut olsun, həm də şahid. Yaxşı. Gedə bilərsən. Sağ olun. İdarədə belə işləri sevmirəm. Rüşvət yolxucudur. Rüşvətxorları tapıb idarəni təmizləmək lazımdır. Bu işdə sizə səlahiyyət verirəm. Başa düşdüm. Sağ olun. Vicdanlı xanım, gəlin sizi də aparım. Ana, nə olub sənə? Heç, nə olub ki, bəyəm? Heç danışmırsan. Yorulmuşam. Bugün də işim o qədər çox olub ki. Sən neynədin? Məktəbdə vəziyyət necədir? Dərslərin yaxşıdır? Yaxşıdır, ana. Sağ ol, mənim ağıllı balam. Mənə bax, riyaziyyatdan düzəltdin qiymətini. Hə, ana, sən zayiləyəndən sonra tənliyi başa düşdüm. Yenə başa düşməyəndə anaya edəndən başa salım səni. Yaxşı? Yaxşı, ana. Ana. Ay, can. Uşaqlar bu ildən əlavə müəllim yanına gedirlər. Görəsən, bizim imkanımız tatar, mən də gedim. Mən çıxıram, Yaşar qardaş. Nəzakət bibi yeməyini yiyib. Sizin də yeməyiniz qazın üstündədir. Salat da doğramışam, mətbəxtədir, yiyərsiniz. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın. Sağ olun, nəzakət Sağ bibi. Ol, qız. Sağ ol, gecən xeyrə qalsın, Sevil. Səhər gecik maha, Sevil. Yaxşı, yaxşı. Hə, necəsən, ay ana? Yaxşıyam, bala. Lap yaxşı. Sevildən razısan, ay ana? Bax, əgər sənə yaxşı baxmırsan, deyinən bir başqasını tapın. Yox, bala, çox razıyam, çox razı. Valla, adamın heç öz doğma qızı ilə baxmaz. Bax, yeməyimi verir, dərmanımı içirdir, paltarımı yuyur. Nə bilim, evi yığışdırır. Hərdən oturub televizorda baxırıq seriallara. Hə, oradakı seriallardakı qadınların qeybətini də eləyirik. Çox yaxşı, razıyam, razıyam. Ay ana, görürsən, qızların yanında yoxdur. Heç sən gelib sənlə maraqlanmırlar da ki, xəstəsən, nəsən, nə yiyirsən, nə içirsən. Amma mən sənin yanındayım. Görürsən, sən heç narahat olma ay ana. Puldur, həkimdir, qulluqçudur. Hər şeyə pulumuz çatar. Gücümüz hər şeyə çatar. Şükür Allaha, nə olub? Hər şey eləyəcəm sənin üçün. Sağ ol, ay bala, çox sağ ol. Nübar xanım, sabahdan etibarən siz arxiv şöbəsində işləyəcəksiniz. Niyə? Elə lazım oldu. Mən arxiv işçisi deyiləm axı. Özdə bu mənim sahəm deyil. Siz bu idarədə işləyirsiniz. Lazım olan vəzifədə də işləməlisiniz. Rəhbərli lazım görsə, bir də ki, etirazınız varsa, müdürlə danışım. Burada nə var ki? Mən axı 12 ildir bu sahədə işləyirəm. 4 ildir də bu şöbədə çalışıram. İndiyə qədər bəyən bir hansısa səhvimi görmüsünüz? Nübar xanım, bu cəzalandırmaqdır bəyəm. Belə lazım bilinib.
Amma bir səbəbi olmalıdır ya, yox? Səbəbini siz daha yaxşı bilirsiniz. Vəzifənizi niyə belə çox sevdiyinizi bilmirəm. Amma 4 il bir yerdə çalışmışsınız deyə, indi oradan təqaüdə çıxmaq istəyirsiniz? Nə demək istəyirsiniz ki? Mən nəyi daha yaxşı bilirəm? Səhv yerdə axtarırsınız. Rüşvət mənlik deyil. Çünki məndə vicdan var. Allah qorxusu var. Yəni, o birilər bilir, elədir. Çıxa bilərsiniz. Yaxşı, sağ olun. Yaşar İbrahimov yanıma gəlsin. Ana, məni istəməyən qız olar heç. Zarafata salma, bala. Yaş keçir. Mən bugün varam, sabah yoxam. Bir ayağım buradadır, bir ayağım yorda. Allah eləməsin, ay ana. Bu nə sözlü danışırsan? Elədir, bala, elədir. Əvvəl axır mən bu dünyadan köçüb gedəcəm. Deyirəm. Ana, əgər sən ölsən, mən də ölərəm. Mən sənsiz necə yaşaya bilərəm, ay ana? Tövbə de, bala, tövbə de. Sən hələ nə yaşın var? Sən hələ cavansan. Bir də belə danışma, ana. Eşdirsən. Bax, inciyərəm, ha. Necədir, Nübar xanım? Yeni işinizdən razısınız? Bunlar hamısı mənim rüşvət almadığım üçündür, hə? Aa, ayıb olsun. Rüşvət nədir? Birinci dəfədir sizdən işdirəm. Sənin heç vicdanın yoxdur. Dövlət mənə işləmək üçün maaş verir. Yaxşı, deyək ki, məni cəzalandırdınız. Bəs dövlətin günahı nədir? Heç olmasa qeydiyyat şöbəsinə keçirərdiniz, orada bir iş görərdim. Burada həbsdəyəm, elə bil. Vay, belə eləməyim. Nüvar xanım, yoxsa ağlamaq tutar məni. Görəsən, siz nə vaxtsa ağlamısınız? Çox maraqlıdır mənim üçün. Axı, ürəyi olmayan adamlar ağlamağın nə olduğunu bilmirlər. Sən həddini aşırsan, ha? Bu halına şükür elə. Məni başqa şeyə məcbur eləmə. Bundan pis nə ola bilər ki? Çörəyimi əlimdən alacaqsınız? Bunu da eləyə bilərsiniz? Yəni, bu qədər alçala bilərsiniz? Səni. Ana. Haycan. Məktəbdə uşaqlar mənə deyirlər ki, sənin anan rüşvət alıb. Ona görə də müdür onu bir otağa bağlayıb. Düzdür, ana. Səncə belə şey düz olar, bala? Sən inanırsan, ana belə iş görər. Mənə bax. Sənə min dəfə demişəm, rüşvət haram puldur. Demişəm, deməmişəm. Balaca otağa keçiriblər səni. Yox, mənə başqa vəzifə veriblər. Həm də indi öz kabinetim var. Niyə başqa vəzifə veriblər? Ay Allah, bütün bunları mənim öz oğlum məndən soruşur. Sən indi onun bunun sözü ilə anandan şübhələnəcəksən, hə? Aha, hamı elə deyir. Qulaq as, balam. Hamı hər şey deyə bilər. Bax bir evimizə. Rüşvət alanın evi belə olur. Sən özün görürsən ki, yeməyimizi güclə çatdırıram. Hələ bir əyninə bax. Rüşvət alıramsa, hanı pullar, hə? Başqa evim var mənim bəyəm? Alanda tutublar da, kim tutub axı? Kim tutub məni? Mən nə öz boğazımdan, nə də sənin boğazından indiyənə qədər imkan verməmişəm ki, haram tikə keçsin.
Dul olsam da işlədim, yedizdirdim, içizdirdim, geyindirdim səni. Əl açmadım, möhtac olmadım heç kimə. Mənim uşağım oxusun, böyük adam olsun deyə özümü oda közə vurdum. Budur əvəzim, budur. Bu nə vicdandı, ay Allah, bu nə insafdı. Mən bu ləkəni necə yuyacağım? Bağışda ana. Can balam, sənin nə günahın var? Salam Nüvar, necəsən? Salam Rüstəm dayı, siz necəsiz? Eşitdim, pis oldum. Sənin belə bir iş görmədiyini mən çox yaxşı bilirəm. Neçə il bir yerdə işləmişik. Vaxtı ilə sənin şöbə müdürün olmuşam. Mənim vəziyyətim də fərqli deyildi. O çarxın içinə girmədiyim üçün məni də geriyə çəkdilər. Bilirsən? Bilirəm, Rüstəm dayı. İşdən çıxmaq istədiyini eşitdim. Nə bağda elə şeylər eləyəsən, ha, qızım? Hamısı düzələcək. Səbirli ol. Rüstəm dayı, uşağa görə hər şeyi dözərəm. Amma yalana, iftiraya dözə bilmirəm. Heç kimin üzünə baxa bilmirəm. Əvvəl axır, haq-nahaq yerini bildirəcək. İnşallah. Yaxşı qızım, mən gedim. Səbirli ol. Sağ ol. Sağ olun Rüstəm dayı. Sağ ol qızım. Sağ olun. Bu nədir? İşdən çıxmaq barədə ərizə. Pulun çoxdur deyəsən. Bu qədər əziyyətinə bir ərizə ilə son qoyursan? Heç bir manatım da yoxdur, rəis. Niyə gedirsən bəs? Maaş az olsa da, yenə adamın əlindən tutur. Yaxşı fikirləşmisən? Namus, vicdan maaşdan da vacibdir. Ədalətsizliyə dözə bilmirəm. Üzr istəyirəm. Mən atılan bu böhtana görə heç oğlumun da üzünə baxa bilmirəm. İftira, haqsızlıq eləyənlərsə mükafatlandırılır. Şöbənizdə rüşvət alındığına iddialısan? Elədir. Amma danışmırsan. Bu sizdən asılıdır. Əlinizdə imkanlarınız çoxdur. İstəsəz öyrənə bilərsiniz. Yaxşı, çıxa bilərsən. Sağ olun. Alo, Mustafa. Sənlə təzili danışmalıyıq. Gələ bilərsən yanıma. Yaxşı, gözləyirəm. Sağ olun, Yaşar müəllim. Axır ki, istədiyinizə çatdınız. İstefa ərizəmi verdim. Sizi Allaha tapşırıram. Gəl Mustafa, xoş gəlmisən. Salam əleyküm. Bağışda əziyyət verirəm sənə. Yo, nə əziyyət? Buyur əyləş. Çox sağ ol. Birbaşa mətləbə keçirəm. Vaxtını çox almayacağam. Həh. Mənə yaxşı-yaxşı qulaq as. Thank you.
tonla səni. Məni hədələməyinə bax bunun. Əvvəlcədən işini düzüb qoşaydın. Yüz ölçüb bir biçəydin. İndi ac yalavac qal. Gör işləməmək nə deməkdir. Elə bil qarğış eləməklə iş düzələcək. Sadıq əmi, salam. Salam. Xoş gördük. Necəsiz? Allah razı olsun. Mənim işimi bugün həll eləyərdiniz də. Narahat olma. Baş üstə. İşdən sonra mütləq gələcəm. Yaxşı, yaxşı, gözləyəcəm. Oldu. Sağ ol. Sağ olun. Vüsal, neynirsən balam? Tapşırıqlarımı eləyirəm ana. Afərin balam. Nə tez gəlmirsən ana? Dərslərini elə, sonra danışarıq, yaxşı? Mən də üstümü dəyişim. Yaxşı. Yaxşı, mən getdim. Sağ olun. Salam, mələküm, Sadıq əmi. Əleyküm, salam. Sadıq əmi, bax, əvvəlcədən deyirəm. Şərti şumda kəsək ki, sonra xırmanda yabalaşmayaq. Nə mən bura gəlmişəm, nə də siz məni görmüsünüz. Yaxşı? Əşi, narahat olma. Bizdən heç kəs gəlməz, narahat olma. Mən hər şeyi özüm həll edəcəm. İşdə əgər şikayət olsa, başqa idarədən gəlsələr, deyin ki, özümüz çəkmişik. Yaxşı? Yaxşı. İndi əsas xat hardadır? Kabel hardadır? Buradadır. Ay, səbah. Bunu da götürək. Gedək, gəl. Eşitdin mən, oğlum? Hə, ana. Sabahdan iş axtarmağa başlayacağım. İnşallah taparam. Mənə bax, amma sən heç nə fikirləşmə ya. Ancaq dərslərini oxu, tapşırıqlarını elə. Söz verirsən anaya mənim balam? Əlbəttə ana, söz verirəm. Afərin mənim ağıllı balam. Hazırdır. Çox sağ ol Yaşar, çox sağ ol. Buranın da sənədlərini tez düzəltdir. Sabah sənin üçün problem olmasın. Görək də Yaşar. Ay, sağ ol. Buyur, bu da pulu. Hə. Yaxşı, mən gedirəm. Bir problem olmaz da inşallah. Deyirlər bu qanunsuz xəttdə tez-tez yanğın olur. Əşi, heç nə olmaz. Qorxub eləmə. Mənim öz evimdə də belədir. Ay kişi, hər bir adam bəyəm dövlətə havayı pul keçirin. Vur gəsini, getdik. Tez, bir dənə bu... Ver mənə, ver mənə. Bərkit ağzı, bərk bağla. Nə olub burada? Aa, cəld ol biraz, qoş. Nə olub burada? Hazırdır, ver suyu. Bu evdə yanğın olub, qardaş. Nə yanğın? Böyük ehtimal ki, elektrik xəttlərində qısa qapanma baş verib. Bir problem olmaz da inşallah. Deyirlər bu qanunsuz xəttdə tez-tez yanğın olur. Əşi, heç nə olmaz. Qorxub eləmə. Mənim öz evimdə də belədir. Ək, hər bir adam bəyəm dövlətə havayı pul keçirin. Xahiş edirəm. Xahiş edirəm, anam içərdədir. Buraxın məni. Xahiş edirəm. Sevil. Sevil. Əşi, keç sən. Yaşar qardaş. Ana, ana. Neylədin anama? Bir dalalı ox bürüdü. Mən çox qorxdum. Nəzakət xalanı yerinə qaldıra bilmədim. Qaldıra bilmədin? Onu içərdə qoymuşmasan? Mən sizə vurdum, siz götürmədiniz, sorunu sən
Allahım! Ana! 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 Sağ olun Yaşar müəllim. Axır ki istədiyinizə çatdınız. İstefa ərzəmi verdim. Sizi Allaha tapşırıram. Salam, məni çağırmısınız? Salam Nübar xanım, tanış olun, Mustafa. Mustafa mənim ən yaxın dostumun oğludur. Özü korrupsiyaya qarşı mübarizə idarəsində işləyir. Çox şadam. Mən də. Buyur, əyləş. Sağ olun. Axırıncı dəfə siz bu kabinetdə ərizə verəndə, sizin səmimi sözləriniz məni fikirləşməyə vadar elədi. Həqiqətən də iftira ilə qarşı-qarşıya qalmağınız məndə şübhə yaratdı. Mustafadan xahiş elədim, bu işdən maraqlansın. Onların öz metodları, öz işçiləri var. Sağ olsun, kömək elədi. Sizin keçən dəfə demək istəmədiyiniz şeyləri o mənə dedi. Yaşarla Əkrəm vəzifəsindən sui-istifadə elədiklərinə görə işdən qovuldular. Ay, yazıqlar. Siz iş tapa bilmisiniz? Yox, axtarıram hələ. Ərizənizin üstünü yazmamışam. Sizi bir neçə gündə icazəli sayıram. İşinizə qayıda bilərsiniz. Elə indi başlayın. Baş üstə, çox sağ olun. Sizdən mən üzr istəyirəm. Bəlkə bu bir neçə gündə vəziyyətiniz yaxşı olmayıb. Yenidən işə başlamağınıza görə də təbrik eləyirəm. Mən də sizin kimi müdürləri təbrik eləyirəm ki, hadisələri belə dərindən araşdırıb həll elədiniz. Çox sağ olun. Sağ olun. Siz də sağ olun. Sağ olun. Rüstəm dayı, aha, sən də buradasan. Xoş gördük. Xoş gördük. Xoş gəlmişsən. Sənə deməmişdim qızım. Hə? Hər şey yaxşı olacaq. Biraz səbr elə. Bax, keç yerinə. Hələ iş bundan sonra başlayacaq qızım. Salam. Salam. Buyur qızım, buyur. Çox sağ ol Rüstəm dayı. Sən də sağ ol qızım, sağ ol. Elə eləmi, Nübar qalım, yoxsa ağlayaram ha.
Görəsən siz nə vaxt sağlamsınız? Çox maraqlıdır mənim üçün. Axı ürəyi olmayan adamlar ağlamağın nə olduğunu bilmirlər. Düşün dərin, inan buna hər dərdin.